Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 2 iyun 2024 tarixində birinci qruplar üçün keçirilmiş blok imtihanında düşən riyaziyyat suallarından ilk 12 sualın izahına baxacağım. Deməli, deyir, təzə meyvə qurulduqda öz kütləsinin 82%-ni itirir. Bu meyvədən nə qədər götürmək lazımdır ki, 27 kg meyvə qurusu alınsın? Deməli, əgər ki, öz kütləsinin 82%-ni itirirsə, nə qədər faizi qalır? 100%-dən çıxıram 82% və tapıram ki, 18% deməli qalır. 82% itir, 18% qalır. Və biz nə qədər meyvə götürməliyik ki, 27 kg meyvə qurusu alınsın? Yəni, hansı ədədin 18% 27-yə bərabərdir? Bunu tapmaq üçün 27-ni vururuq 100-ə, bölürük 18-ə və tapırıq ki, biz nə qədər meyvə götürməliyik. İxtisarlar aparsaq 9-a, burada 2 qalır, burada 3, 2 ilə də 100 ixtisar edirəm 50, 50 ilə 3 oranda 150. Deməli, biz 150 kg meyvə götürməliyik. Növbəti, ikincidə deyir ki, bu ədədlər ardıcıl cüd natural ədədlərdir. Əkob MN-i soruşur. Ardıcıl cüd natural ədədlərdirsə, əgər, onda deməli C-dən A-nı çıxanda 4-ə bərabər olacaq. Çünki ardıcıl ədədlərin fərqi, ardıcıl cüd ədədlər belədir, x, x plus 2, x plus 4. Elə, fikir verin, 3-cü ədəddən 1-ci ədəd çıxanda fərq nə eləyir? 4. Bəs 2-ci ədəddən 1-ci ədəd çıxanda fərq nə eləməlidir? 2. Ardıcıl cüd ədədlər olduğuna görə. Onda biz də 3-cü ədəddən 1-ci ədədi çıxırıq. 6n çıx 4, çıxılsın 5n, bərabər olmalıdır 4-ə. 6n-dən 5n çıxanda n çıx 4 bərabərdir 4-ə və buradan tapıram ki, n neçədir? 8. N-in qiymətini tapdıq. N 8-dir. N 8-dirsə, bu hansı ədəddir? Bu deməli, 8-i 4-ə vuranda 40-dır. A-nın qiyməti 40-dır. Gəlin, B-ni tapaq. B də təbii ki, ardıcıl cüz ədədlər olduğuna görə B də 42 olmalıdır. Onda 3N plus 6 42-yə bərabərdirsə, gəlin görək, M-in qiyməti neçədir? 3N bərabərdir. 42-dən 6 çıxanda 36, M də bərabərdir. 36-nın 3-ə bərabərdir 12. M də 12-dir. Biz N-in 8 olduğunu, M-in isə 12 olduğunu tapdıq. İndi əkob MN-i soruşur və tapmalıyıq. Buranı silək, artıq bunların hansı ədəd olduğunu tapdıqsam, 12-ni və 8-i vuruqlara ayırıram. 2, 6, 2, 3, 3, 1, 8-i ayıranda 2, 4, 2, 2, 2, 1. Əkob tapanda burada iştirak edən sadə vuruqlardan maksimum sayı götürülür. Yəni, 3 dənə 2 götürürük, 1 dənə də 3 götürürük və 24 olur doğru cavab Y variantı. Növbəti sual, deyir, ifadəni sadələşdirin. Mötəziləri gəlin, vurub açaq. Bax, burada birinci. 1-i 2-yə vururam, 2 çıxılsın, 1-i 2-yə vururam, 2, 2-i 2-yə vururam da üstə gəl 4-i, 2-i 2-yə vururam, mənfi 2-i-nin kvadratı. Üstə gəl, indi digər bu iki mötəzəni vururam, 1-i 2-yə vururam da 2, 1-i 2-yə vururam da 2, mənfi 2-i 2-yə vururam da çıx 4-i, mənfi 2-i 2-yə vururam da çıx 2-i-nin kvadratı. İndi baxaq, 4-i çıx 4-i, bu elədi 0. Mənfi üstə gəl 2, bu elədi 0. Nə qaldı yerdə? 2 üstə gəl 2, elədi 4. Mənfi 2, i kvadratı mənfi 1-ə bərabər olduğunu bilirik. Yerinə qoyaq. Mənfi 2-ni mənfi 1-ə vuranda müsbət 2 eləyir. Həmçinin burada da mənfi 2-ni mənfi 1-ə vuranda müsbət 2 eləyir. Toplasaq 4 üstə gəl 2, 6 üstə gəl 2, 8. Doğru cavab A variantı. Dördüncü tapşırıqda isə, deməli, veribdir, 1-dən 8-ə fx, dx bərabərdir 14-ə. Deməli, bunu necə yazıram? İnteqralda ibtidai funksiya fx 1-dən 8-ə bərabərdir 14 deməkdir və bu da nə deməkdir? f8 çıxılsın f1 bərabərdir, deməli, 14-ə. Bax, bunu yadınızda saxlayırıq. Sonra, ikinci yazıb isə, inteqral 1-dən 13-ə fx dx 9-dur. Bunun ibtidai funksiyasını yazsaq, yəni fx 1-dən 13-ə 9-a bərabərdir. Bu da o deməkdir ki, f13 çıxılsın f1 fərqi bərabərdir 9-a. Bax, bunu da yadda saxlayıram. İndi, bizdən nə istəyir? Bax, bunu. Bu nədir? 4 vurulsun 8-dən 13-ə fx dx-ı tapın deyir. Bunu da yazsaq ki, 4 vurulsun İbtidai funksiyası fx 8-dən 13-ə bərabərdir
4 vurulsun F13, çıxılsın F8. Bəs F13 çıxılsın F8-in qiymətini haradan tapa bilərik? Bax, bu ikisini sistem tənliyi olaraq versək, F13 çıxılsın F1 bərabərdir 9-a. Burada isə yazıram F8 çıxılsın F1 bərabərdir 14-ə. İndi ikinci tənliyin hər tərəfini -1-ə vursaq, olacaq F13 çıxılsın F1 bərabərdir 9-a. İkinci tənliyi olacaq -F8 çıxılsın, daha doğrusu üstə gəlsin F1 bərabərdir -14-ə. Tərəf-tərəfə toplasaq, F13 çıxılsın F8, F1-lər 0 verir, 9-dan da -14 9-dan da -14 yəni -5. Tapdıq ki, F13 çıxılsın F8 fərqi -5-ə bərabərdir. Gətirib burada yerinə yazsaq, 4 vurulsun -5, cavab olacaq -20. Belə, doğru cavabımız -20 C variantı. Daha növbəti 5-ci tapşırıqa. 5-ci tapşırıqda isə deyir ki, deməli, deməli, bunu belə yazaq. Bax, birinci, yəni 2 üstü i qız bölünsün 5 üstü i qız vurulsun 5 üstü i kimi yazıram. 20-ni isə yazıram 4 vur 5 kimi. 20-ni 4 vur 5 kimi. Bu da bu qalsın. Aha, 4 vur 5 kimi yazsaq. Onda birinci tənliyimiz olur. 2 üstü i qız vurulsun 5 üstü. Bunu belə yazaq. Y çıx x. 5 üstü y-i 5 üstü x-a böləndə əsaslar eyni olduğuna görə qüvvətlər çıxılır da. 4-ü də yazıram 2-nin kvadratı vurulsun 5 kimi. İndi fikir verin. Əsaslar burada eynidirsə, qüvvətlər də bir-birinə bərabər olmalıdır. Yəni x 2-yə bərabərdir. Y çıx x isə 5-in qüvvəti 1-ə bərabərdir. X-in yerinə gətirib burdakı 2-ni qoysaq, y çıx 2 bərabərdir 1, y bərabərdir 3 olacaq. Y 3-dür, x də 2-dir. Gətirib burada yerinə də qoyub ikinci tərəfdə yoxlasaq, həqiqətən də görürük ki, 2 vur 2 üstə gəl 3, 7-yə bərabərdir. Deməli, doğru tapmışıq. X üstə gəl, y-i soruşur. 2 üstə gəl, 3 eləyəcək cavab 5, D variantı. Baxaq növbəti suala. 6-cı tapşırıqdan. Aha, ifadəsini sadələşdirin deyil. Gəlin birinci. Kök 6 ifadəni ortaq mərkəzə gətirək. A kvadratı sürətdə olur. A kvadratı çıxılsın. A kvadratını A-ya bölündə A eləyib. 2-yə bölündə 2A. Üstə gəl 1. İndi ikincini yazaq. İkincini də ortaq mərkəzə gətirirəm. Ortaq mərkəz A kvadratı. Burada da olur. A kvadratı üstə gəl 2A. Üstə gəl 1. Bərabərdir. İndi burada nə olur? Məxrəc A kvadratı, surət, A kvadratı çıx 2A plus 1, bu müxtəsər vurma düsturudur da A çıx 1-in kvadratıdır. Çıxılsın, indi digərini yazaq. A kvadratı, surətdə A kvadratı plus 2A plus 1, A plus 1-in kvadratıdır. İndi bundan kök çıxartmalıyıq. Nə şərti bilirik? Modul A-nın 1-dən böyük bərabər olduğunu bilirik. Modula 1-dən böyük bərabərdir. İndi gəlin baxaq. 1-dən böyük bərabərdirsə, burada A-lar bir dənə 0-ı almır da, belə deyək, 0-ı almır. Qalan bütün mənfi ədədləri də ala bilər, müsbət ədədləri də ala bilər. Mənfi ədədləri də ala bilər, müsbət ədədləri də ala bilər. İndi, modulda çıxardıram. A, burada da A çıx 1. Burada isə qalır A, burada da A plus 1 olur. A plus 1 olur. İndi A, A çıx 1, A, A plus 1. Burada belə deyək də, 1-dən böyük bərabərdirsə, deyək ki, müsbət ədədlərdir. Məsələn, 2-dir, 3-dür. Yəni, 1-dən böyük ədədlərdir. Məsələn, 1-dən böyük ədədlər kimi götürək. Yəni, 0-dan böyük, belə deyək, müsbət ədədlər götürək. Müsbət ədədlər olanda bu ifadə olduğu kimi çıxır. Çünki müsbətdir. A minus 1 çıxılsın. Bu da olduğu kimi çıxır. İndi görək cavab nə alırıq? Ortaq məxrəc A, sürətdə A çıx 1, çıxılsın A, qarşıdakı çıxmaya görə toplama çıxmaya çevrilir. A-lar getdi, qaldı mənfi 2 böl A. Bu bunun cavabı. İndi bir də gəlin 0-dan kiçik ədədlər götürək. 0-dan kiçik ədədlər götürdükdə isə
bu ifadə, bax birinci bu ifadə sıfırdan kiçik, sürət eləyir mənfi, məxrəc eləyir mənfi, mənfi mənfi yönündə müsbət ədəd oldu. Yenə də olduğu kimi çıxdı. Burada isə sıfırdan kiçik ədədlər götürdüm. Sürət elədi mənfi, məxrəc elədi mənfi, mənfi mənfi yönündə yenə olduğu kimi çıxdı. Gördüyünüz kimi, ona görə nəticə yenə də eynidir. Mənfi 2 bölünsün A. Doğru cavab E variantı. Növbəti 7-də silindirin ox kəsiyinin sahəsini veribdir. Silindirin ox kəsiyinin sahəsi 16 bölü pi-yə bərabərdir. Silindirin yan səthinin sahəsini soruşur. Silindirin ox kəsiyinin sahəsi 2RH düsturu ilə hesablanır. Deməli 2RH bərabərdir 16 bölü pi-yə. 16 bölü pi-yə. Və silindirin yan səthinin sahəsi isə, bu da yazsaq, isyan da bərabərdir 2 pi r h. Yan səthinin sahəsi də budur. Pi-ni də gətirib bura vursaq, burada 2 pi r h nəyə bərabərdir? 16-ya. Elə bu, yan səthinin sahəsi deməkdir. Onda cavab olur elə 16. Doğru cavab B variantı. Növbəti 8-də bərabərsliyinin ən böyük tam həllini soruşur. Gəlin birinci tənliyi ortaq məxrəcə gətirək. Kökalt ifadənin daha doğrusu. Birinci kökalt ifadəni ortaq məxrəcə gətirək. X ortaq məxrəc. Sürətdə də olur 2x çıx 2. Kiçikdir. 2 böl kökaltda x. Bunu ayrı-ayrı yazsaq. Kökaltda x. Burada kökaltda 2x çıx 2. Kiçikdir. 2 böl kökaltda x'dan. 2 böl kökaltda x'dan. Silək. Aha. İndi məxrəclər eynidir. Kökaltı 2, kökaltı 2, ikisi də müsbətdir də. Yəni kökaltı ifadə mənfi ola bilməz. Onun görə bunları ata bilərik. Hər tərəfə deyək ki, kökaltı 2-sə vurduq, bunlar getdi. Nə qaldı? 2x çıx 2, kiçikdir 2 qaldı. 2x çıx 2, kiçikdir 2 qaldı. İndi burada da deməli kvadrata yüksətsək 2x çıx 2 kiçikdir. Bunu kvadrata yüksəldirəm. Buranı kvadrata yüksəldirəm. Olur 4. Buradan da 2 x kiçikdir. 4 üstə gəlir 2, 6-dan. 2 x da kiçikdir. 6-nın 2 bölünü 3-dən. Deməli, həmçinin 2 x çıx 2 kökün 6 mənfi ola bilməz də. Ona görə də 2 x çıx 2-ni 0-dan böyük bərabər götürməliyəm. Onda 2 x böyük bərabərdir 2-dən. X də böyük bərabərdir 1-dən olmalıdır. Yəni, bu bərabərsliyin həlli 1-3 arasıdır. Bax, belədir. İndi bizə deyir ki, bərabərsizliyinin ən böyük tam həllini tapın. Bu bərabərsliyi ən böyük nə alır? 3-dən kiçik 2 alır. Ən böyük olaraq doğru cavab B variantı. Növbəti sual parabolasının təpə nöqtəsinin koordinatlarını soruşur. Deməli, parabolanın təpə nöqtəsinin koordinatları M. Mənfi B böl 2A, N isə 4AC çıxılsın, B kvadratı bölünsün, 4A düzlüyü ilə hesablanır. Burada da hamısını verib. A-nı da bilirik. A, X kvadratın qarşısında durandı. B, X-in qarşısında durandı. C isə burada sərbəst tərdir. Nə tapaq? Mənfi B neçədir? 12. Bölünsün 2A neçədir? Mənfi 3. 2-ni mənfi çoburanda A mənfi 6 eləyir. Mənfilər getdi. 12-ni də 6-ya bölünür. 2. Deməli, 2. İndi buranı tapaq. 4 vurulsun. A neçədir? Mənfi 3. C neçədir? Mənfi 13. Çıxılsın B kvadratı. 12-nin kvadratı 144. Bölünsün 4A. A neçədir? Mənfi 3. Aha, indi tapaq. Buraları silə yaşayalım. Hesablasaq, 4-ü 3-ə vururam. 12, 12-ni də 13-ə vururam. 13-ə 12-ə vururam da 6, 2, 3, 1, 156, işarə müsbət. 156 çıx, 144 bölünsün. 4 vur, mənfi 3 edir, mənfi 12. 156-dan 144 çıxanda 12 bölü mənfi 12 edir, mənfi 1. Deməli, təpə nöqtəsinin koordinatları 2, mənfi 1-dir. Belə. 2 mənfi 1 hansı variantdır? 2 mənfi 1. 2 mənfi 1. Doğru cavab D variantı. Növbəti sual.
Növbəti sual. M çoxluqların kəsişməsini tapın. Deyir, M ilə N-in kəsişməsi. Kəsişmə hər ikisində iştirak edən elementlərdir. 1, 2, 3, 4, 5. Heç biri yoxdur. Bir dənə 6, 7-dir ki, həm burada var, həm burada. Kəsişmə deməli 6, 7-dir. Doğru cavab A variantı. Növbəti sual. Trapeziyanın diaqonalı onun orta xəttini. Trapeziyanın diaqonalı onun orta xəttini 6 və 20 sm olan hissələrə bölür. Trapeziyanın böyük oturacağını tapın. Deməli, bax bu orta xəttin bu qalan hissə həmçinin bax buradakı bu üç bucağın orta xəttidir. Ona görə bura 20-dirsə, deməli böyük oturacağımız onun 2 hissədir, yəni 40-dır. Doğru cavab A variantı. Növbəti sual. Ədədi silsiləsində 16 həddin cəmini soruşur. 16-nı soruşur. Burada belə yazaq da. Bax, bunları gəlin yazaq. A5-i yazıram A1 plus 4-dir. A7-ni yazıram A1 plus 6-dir. A10-u yazıram A1 plus 9-dir. A12-ni yazıram A1 plus 11-dir. Bərabərdir neçəyə? 64-də. Toplasaq A1, 2, 3, 4, 4, A1, plus 4D, 6D, 10D, 19D, 30D. Bərabərdir 64-də. 4A1, hər tərəfdə 2-yə bölsə, 2A1 plus 15D, bərabərdir 64-də 2-yə bölürəm 32-yə. Aha, bunu bildik. İndi bizdən S16-nı soruşur. S16, 2A1, plus N çıx 1D, yəni 16 çıx 1D, 15D, bölünsün 2, vurulsun N, N-də 16-dır. Hesablayaq. Bax, sürəti bilirəm. 2A1 plus 15D, 32-yə bərabərdir. 32 böl 2, vur 16. Yəsələsək, 8, 8-i də 32-yə vuranda 256, doğru cavab olur. 256 C variantı. Belə, hələ ki 12 dənə sualın izahını paylaşdıq. Növbəti videoda digər sualların izahlarını da paylaşacağam. Bu videomuzda bu qədər. Sağ olun.